Xuraman xanım, salam, hər vaxtınız xeyir. Salam. Necəsiz Xuraman xanım? Çox sağ ol, kimdir? Salihdir, sizlə danışam. Sağ olam, salam canım. Necəsiz Xuraman xanım, işlər necədir? Yaxşıdır, çox sağ ol. Yaxşı olasınız. Mən sizi təbrik eləmək istəyirəm. Mən gözəl bir xəbər oxumuşam. Dedim zəng edeyim görüm düz xəbərdir bu yoxsa yox. Deməli Türk Dünyası Araşdırmaları Akademiyasından sizlə Fidan xanıma akademik titulunu veriblər. Xuraman xanım nə gözəl bu xəbərdir. Mən təbrik edirəm sizi. Çox sağ olun. Bəli, doğrudan da əla. İkimiz də akademik adına layiq görülmüşük. Çox gözəl bir xəbərdir. Mən belə başa düşürəm ki, söhbət eləməyə xeyli mövzu var, Xuraman xanım. Gələk biz sizlə mütləq bir gün söhbətləşək. Buyurun, gəlin bizə. Böyük məmnuniyyətlə sizi görməyə şad olaram. Gəl, qonaq ol. Çox sağ olun. Bu bazar günü sizdəyəm. Danışdıq. Xoş gördük əziz tamaşaçılar, mən hər kəsi salamlayıram ürəkdən. Biz daha bir görüşümüzü açıq elan edirik. Hamınız gəlin qonaq olun, çünki bu sözü bizə deyən ailə, bugün bizi ocağına, evinə dəvət eləyən ailə sizin, mənim, ümumilikdə hamımızın fəxir yeridir. Mən onları təqdim eləyəndə böyük sözündən də istifadə etmək istəmirəm, bilirsinizmi niyə? Çünki böyük sözünün özü onların şəxsiyyətinin və sənətinin qarşısında kiçilir. Mən ona görə nəhəng ifadəsindən istifadə eləyəcəm və Azərbaycan mədəniyyəti, özəlliklə vokal ifaçılığı məktəbi üçün nəhəng olan adlar Fidan və Xuraman Qasımovaların bugün biz qapısını döymüşük. Onlar da könül açıqlığı ilə qapısını açıb bizə gəl qonaq ol söyləyiblər. Xoş gördük sizi. Xoş gəlmisiniz. Xoş gəlmisiniz hamınız bizə bu günləri. Çox sağ olun. Sizi görməyə çox şadıq. Məni bura gətirən əsas səbəblərdən biri, bax gördüyünüz bu sənəddir. Türk Dünyası Araşdırmaları Uluslararası Elmlər Akademisi tərəfindən bizim əziz Xuraman xanım, Türkiyənin Ankara şəhərində fəaliyyət göstərən Türk Dünyası Araşdırmaları Beynəlxalq Elmlər Akademiyası Azərbaycan təmsilçiliyindən həmin akademiyanın həqiqi üzvü, yəni akademiki seçilmək və beynəlxalq qızıl ulduz medalı ilə təltif etmək üçün sizi namizəd istəyir. Nə gözəl, nə gözəl. Eyni kağızda Fidan xanım. Eyni kağızda Fidan xanıma aiddir, iki kağızdır. Mən bunun birini oxudum. Gözəl, mən təbrik edirəm sizi, hər ikinizi. Fidan xanım, Xuraman xanım. Mən istəyirəm bir qədər Fidan xanım, ailədə, evdə, rahatçılığı nədə tapırsınız? Evdə sərbəst oluruq. Evi yəni sevən adamsınız da. İnsan var ki, o qədər evə bağlı deyil, insan var ki, evi sevir. Siz evə bağlı adamsınız. Xuraman xanım, siz necə? Mən də elə evə bağlıyam, sözün açığı. Fidan xanım bizim evimizin dayağıdır. Böyüdür, dayağıdır, əlbəttə. Yox, biz bərabər iş görürük, bərabər məsləhətləşirik. Onsuz da mənim həyatım elə bil ki, belə tamamlanmır. Onsuz mənim bir günüm olmasın. Yeganə insan sanki ana deyə bilərsən sən Fidan xanımı. Onun övladı olmaq və onunla ana-bala münasibəti. Xuraman xanımla da bilirəm var o bağlar, hansı ki o da elə bir ana olaraq sənləndir hər zaman. Biraz danışma bizə bundan. Yəni, mən həmişə deyirdim ki, mən çox xoşbaxt adamam. Mənim bir yox, iki anam var. Eyni zamanda belə bir ailədə böyümək çətindir. Güclü şəxsiyyətlərdir. Mən mamanı da, xalamı da dahi bir insan kimi qəbul edirəm. Və dahi insanlarla yan-yana olmaq həm xoşbaxtlıqdır, fəxrdir, əlbəttə ki, fəxrdir, həm də ki, çətindir. Evdə
Fidan Hanım'ın anaydı, mən ataydı. Bölmüşdü yaramızda. Ama o məsuliyyəti Fidan Hanım yenə də mənə vermirdi. Yani Fidan Hanım çox təbiicə yumuşaq insandır. Oğlunu dünyalar qədər sevir. İşimiz belədir ki, bir də görsən ki, bir aya arası gedirdik. Bu çətinlikləri Fərid keçib, görüb, olurdu belə. Ona görə Fərid'i böyütmək heç də asan deyildi bizim için. Fidan her zaman nigaran gedərdi. Fərid asan uşaqlıq keçirməyib, əgər doğru desək. Siz sənətə xidmət edirdiniz və bütün dünyanı gəzib dolaşmalıydınız o zaman. Fərid, məsləhəti kimlə edirsən və edirsənmi? Yoxsa elə iş var ki, burada qərarını verirsən və sənin dediyindir? Valideyn məsləhəti həmişə lazımdır. Mənim üçün böyük bir fərqi yoxdur ya xalamla, ya anamla məsləhət alanda. Mən əlbəttə ki, anlar olurdu ki, mən özüm qərarımı özüm qərar verirdim və verirəm. Yəni bu normal bir haldır. Amma mən ayır etmirəm. Yəni ki, həm mama, anamla məsləhət alıram, həm də xalamla əlbəttə ki. Deyirsən ki, hər şeyi məsləhətli eləmişəm. Bəs olubmu ki, elə sözlərindən çıxmısan və yaxud da qulaq asmamısan, yaxud da öz bildiyini eləmişsən? Deyəsən, olub. Bax, Xurama xanımın mimikasından. O qədər olub ki, yəni... İndi... İndi hatırlayıram, ən belə... yada qalan bir... hadisədir ki... Milanda idik, otelə yerləşdik. Qatara mindim, başqa şəhərə getdim. Telefon yox idi yanımda. Xəbərdar edə bilmədim. Və həm də ki, otelin nömrəsini də götürmədim. Qayıdanda mən bilet aldım və həmin qatarı... Vaxtında çatmadım. Çünki Roma böyük şəhərdir. Gecəni, inanırsınız, stansiyada keçirdim. Stansiyada... Sən 16 yaşında nələr yaşamışsan? Biz nələr yaşamışıq səhərə qədər, yəni... Biraz bu rahatsızlıq hissini bizə yaşatdı Fərid. Amma əsas məsələ odur ki, bugün o, belə deyək də, öz ayaqları üstündə dura biləcəyi bir gəncdir. Həm bu nə qədər gözəldir. Yəqin siz də bir ana kimi baxıb bundan fəxr edirsiniz Fidan xanım. Fəxr edirəm, əlbəttə ki. Sözsüz. Fidan xanım, bir şey soruşum sizdən. İndi bir də görürsən ki, məsələn, ailədir də, hamı toplaşır axşam evə, hər kəsən çəkilir bir küncə və bəzən ünsiyyət də qurmurlar evdə bir-biri ilə cəmaat. Olur bu cür hallar. Amma sizdə necədir? Məsələn, bir yerə toplanaq, deyək, gülək, zarafatlaşaq. Nəsə, belə bir şeylər olur evin içində. Əlbəttə ki, onsuz, zarafatsız necə olar? Yəni, sakitçiliyi sevmirsiniz, belə haray olsun evdə, hə? Hayki xoşlayan adamlarsınız. Fərid gələndə... Qonaq sevərik. Sevinirik, qonaq bizə gələndə sevinərik. Biz alışmışıq belə. Biz uşaqlıqdan alışmışıq ev dolu olsun insanlarla. İtalyan sayağı. Bu bizim yeni evimizdir, də bilirsiniz. Bu, bizə Heydər Əliyevdən yadigar olan evdir. Amma əslində biz mərkəzdə yaşayırdıq və əlbəttə ki, bir blok qonşular var. Yəni, qonaqlar gündə gəlir. Bizim Atamgilin, ailəmizin çox belə tanınmış insanları gələrdilər bizə və musiqili gecələr olardı bizim evdə. Qardaşım piyanoda çalardı. Mən deməli, hətta məni niyazi götürüb masanın üstündən qaldırıb, mən masanın üstündən oxuyardım. Yəni, biz uşaqlıqdan cəh-cəh vurub oxuyardıq. Atam işdən gələndə deyərdi ki, ay mənim bülbüllərim. Sakitlik olanda bir də görürdün ki, qonşular qalxardı yuxarı, qapını döyərdi, deyir ki, bir şey sizdə olub. Belə yaranıq, uşaqların səsi gəlmir. Amma Fidan xanımın heç var uşaqlığı olmayıb ki, o yazın elə gözəl bir alətdə. Əsas Fidan xanımın yoldaşı, sirdaşı hansı alət idi? Skripka idi. 2015-ci il, noyabrın 21-i.
sizin filarmoniyada konsertiniz idi. Yani həmin konserti, bu bir, mən özüm üçün tərcüməyi halımda, bunu çox xoşbəxtlik sayıram ki, o konserti mən apardım. Və bu konsert baş tutdu yüksək səviyyədə. Amma mən orada bir şey gördüm, Xuraman xanım. Xuraman Qasımova və Fidan Qasımova səhnənin arxasında, yəni kulistə, o konsertə hazırlıq səhnəyə çıxma ərəfəsində tamam başqa adamlardı, səhnədə tamam başqa adamlardı. Yəni bu səhnənin sehridir, ofsunu da insanı bu vəziyyətə salır. Amma siz görəsiniz onların hazırlığını, hər incə detalı, hər ştrixi bu insanlar nə qədər düşünür, nə qədər onun üzərində işləyirlər və sanki səhnəyə çıxanda bu adamlar deyil. Elə bir ki, 100 ildə belə çox qəribə bir şeydir, bilirsiniz. Sənət budur və nə gözəl bir konsert idi. Bax, o çox saylı gözəl konsertlərinizdən biridir. İndi danışdığınız konsert yadıma düşdü. Məsələn, hər zaman demişəm ki, Fidan xanım mənim böyüyümdür. Bax, elə yeri gəlmişkən bunu deyək, mən bayaqdan baxırıq çəkiliş qrupumuzdan kənardan. Hazırlıq prosesi gedənə qədər çəkilişə biz gördük, Xuraman xanım, necə Fidan xanımın qayğısına qalırsınız? Sığallayırsınız, necə deyim, çalışırsınız yaxşı görünsün giyimində, saçında. Yəni, bütün bunları öpürsünüz, oxşuyursunuz onu, əlini sığallayırsınız, əlini qoyursunuz ürəyinizə. Neçə dəfə mən bunu konsertlərdə də görmüşəm. Müəyyən yerlə... O da mənə qarşı belədir, Salih. O da mənə qarşı belə. Qoruyursunuz onu sanki. Mən onu qoruyuram, bəli. Çünki o tək mənə lazım deyil. Bağışlayın mənə. Məncə o xalqımıza da lazımdır. Çünki o böyük bir sənətkardır, Fidan xanım. Və mən bunu bir bacı kimi demirəm. O böyük bir sənətkardır. Fidan xanımın qiymətini bilmək lazımdır. Onun məsləhətlərini duymaq lazımdır. Bu anda mən çox istəyirəm ki, sənin bir ürəyindən keçən etirafı eşidək. Fidan xanıma və Xuraman xanıma. Bax, nə demək istəyirsən onlara? Və yaxud da onlar sənin həyatındakı o yeri, mərtəbəni nə ilə izah edərsən bizim üçün? Bir övlad anaya nə deyə bilər? Bir sözlə, o böyük məhəbbəti, o böyük qurur hissiyyəti, o böyük bir sözlə ifadə etmək çox çətindir. Mən sizi çox sevirəm. Yəni, sizi mən bir gün təsəvvür edə bilirəm. Sağlığımı desin, uzun ömrümü desin, təbii ki, onun üçün çətindir. Biz bilirik ki, o bunu istəyir. Sağ ol. Sözsüz ki, bu xatirələr hamısı çox maraqlı və biz hələ verilişin gedişatında da danışıb toxunacaq bunlara. Mən istəyirəm, Xuraman xanım, biz bir çox fotoları açaq
və onların ətrafında Fidan xanım söhbət eləyək, tamaşaçılarımız da bunu görsün. Etiraz eləmirsiniz ki? Eləmirik. Fidan xanımla Xuraman xanımın evi bir muzeydir. Bu evə gələnlər bunu gözəl bilirlər. Burada elə nadir, elə qeyri-adi fotolar var. Müxtəlif illər burada var, müxtəlif şəxsiyyətlər var. İndi biz çalışacağıq Xuraman xanım, Fidan xanım, bu muzeyi gəzək. Və bəzi şəkillərdən sizi də özümüzdə tanış olaq, həm də sizi tanış edək. Fidan xanım, buyurun. Bu bizim valideynlərimizdir, bu mənim atamdır, bu mənim anamdır. Burada nişan günləri, atamın, anamın nişan günləri. Buyurun Fidan xanım, nə gözəl şəkildir bu. Mən bu ilk dəfə səhnəyə bax belə çıxmışam. Aha, bu ilk çıxdığınız gündür səhnəyə. Bəli, maestro Niyazi ilə. Neçə yaşınız var burada? 21. Burada Niyazinin 60 illiyini keçirirdilər Moskvada. Sütunlu zalda. Mən ortada, Müslüm Ağamayev və Niyazi. Bu da ki, əlbəttə ki, bizim sevimli yazıb ulu öndərimiz bizə yazıb ki, öz xətti ilə Fidan və Xuraman, deməli, zimikətini pivitsi, pivitsin Fidan və Xuraman. Ulu öndərlə nə səmimi bir gözəl görüşdür? Bu səmimi bir görüşdür, orada bizdən başqa heç kəs yox idi, üçümüz yemək yiyirdik. O illərdə Türkiyədə işləyirdik, özü bizi dəvət etmişdi, konsert verdik və sonra da axşam yeməyini. Digər şəkillərə baxaq. Burada Rastropoviçlə görüşürüz. Burada Rastropoviçlə, Peterburqdadır. Bilirsiniz ki, Fidan xanım Rastropoviçi Bakıya dəvət etmişdi. 70 illiyində Sankt-Peterburqda Fidan xanım iştirak eləyir Rastropoviçin və onun da görüşdə deyir ki, siz axı Azərbaycanda doğulmuşsunuz. Вы бакинец. Почему вы не приезжаете в Баку? Он говорит, ну приглашайте меня. Она говорит, я обязательно ваши слова доведу до президента. Bu Fidan xanım Spivakovla konsertdə, deməli, mən Moskvada onunla oxudum, sonra Bakıda. Bu Bakıya qonaq gəlmişdi, mən də onunla oxudum. Filarmoniyada. Amma maalesef bu konsert yazılmamışdı. Ay, nə təəssüf. Bu tarixi konsert yazılmamışdı. Bax, bunlar hamısı tarixi şeydir. O da bizim 25 illik fəaliyyətimizin konsertindən yadigar şəkildir. Bunun gözəl linkləri də var arxivlərdə. Bu hansı? Bu şəkil Moskvada, Bolşoy teatrda, deməli, Yevgeniy Onegin operasında bu Tatyana'nın rolü. Ariyasını oxuyursunuz. Rolunu, bütün rolunu oxumusunuz, tamaşasını. Bu nə şəkildir? Bu da mənsə maraqlı. Bu mənə Xuraman Yunanistan'da. Yunanistan'da qızıl. Maria Kalas adına mükafatı alanda, bax, mən durmuşam və orada biraz belə kevrəlmişəm hətta. O moment, bax, skripka. Biraz əvvəl biz danışdıq bu barədə, əziz tamaşaçılar. Fidan xanımın skripka sevgisi. Bax, bu Fidan xanımın Nigar rolündə. Nəfəsdədir Nigar, nəfəsdədir Nigar, nəbir əfər kəmayran, nəbindirən, Fidan xanım, sizdən soruşsam ki, bax, bu cərgədə olan bütün şəkillərdən ən doğması, ən əzisi sizə hansıdır, deyə bilərsiniz, yoxsa hərəsinin öz yeri var? Amma hərəsinin öz yeri var, əlbəttə ki. Baxın, bütün obraz, yəni, heç birisi... Ona görə soruşuram, biri o birinə bənzəmir.
Heç kəs heç yanda, bax belə bir Xuraman Qasımovanı görmür. Bu sizin lap uşaqlığınızdır, hə, deyəsən. Görmüşsünüz, ha, yol görməmsiniz. 6 yaşında. 6 yaşında mən balet məktəbinə gedəndə. Bax bu mənim bağda. Bir dən xanım maması ilə. Bu şəkil? Yox, yox, bu şəkil. Burada mənim 15 yaşım. Bu nədir belə? Bu insan maraqlı. Bu bilirsiniz, Qara Qarayev yazıb, görürsünüz yazıb. Yazı sizin haqqınızda, hə? Mənim haqqımda yazıb. Bu da yazılıb, Qulus Padobnu Nejni Fleyti. Fidan haqqında məqalə. Bu şəkildə oğlum 8 aylıqdır. Artıq musiqiyə həvəs göstərir. Musiqiyə həvəs göstərirdi. Bu şəkildə kimdir belə Xuraman xanım? Bu mənim. Sizsiniz. Başı teatrın yanında. Bu şəkildə Praqada konsertdən çəkilib. Praqa şəhərindən. Bu da oğlunuzdur, Fəridlən bir yerdəsiniz bu şəkildə. Bu da deyəsən Fəriddə, hə? Yanındalar, uşaqlığı. 3 yaşında. Spivakov Bakıya gələndə Fidanla yeni təkrar görüşürüz. Bu şəkildə. Bu şəkil. Bu maraqlı bir şəkildir. Deməli, tablodur. Bu şəkildir. Bəli, tablodan çəkilmiş şəkildir. Tritiakov qalereyasında. Tahir Salahovun işidir o. Bax, bu şəkildə də Balşoy Zal konservatoriyasında, Moskvada. Aha. Deməli, mənim konsertimdir. Fidan xanım, burada çox xoşuma gəldi baxışınız. Baxın, əziz tamaşaçılar, görün nə maraqlı, nə qəribə baxır. Fidan xanım, bilmirəm, tutublar belə məqamı yoxsa? Tutublar. Amma çox şey deyir bu baxış. Bir baxın diqqətlə. Bu şəkildə çox gözəl şəkildir. Mən İtaliyadan sonra gələndə, birincilik qazanandan sonra deməli bu şəkili çəkdilər. Bu mənim ilk konsertim filarmoniyada. Bu konsert. O çox tarixi şəkildir. Mən Moskvada, deməli, Çaykovski adına müsabiqədə qələbə qazananda səhər saat 8-də qapımızı döyüb reportyorlar bizi çəkmişdilər. Bu Rauf müəllimdən olan şəkildir, deyəsən, gözəl şəkildir. Bu biz 18 sentyabrda konservatoriyanın qabağında. Milli musiqi günündə. Bəli. Bu şəkildə görün, nə gözəldir. Deməli, Fəridlə anası uşaqlıq, sonra biraz böyüdüyü dövür. Bəli. Bir səhnədə oğlunuzla çıxış eləmişsiniz. Çıxış eləmişəm. Yəni bu da bir belə... Və həmin konsertdə Mehriban xanım özü iştirak eləmişdi. Baxın, bu həmin konsertdir. Bəli, təbrik edir Fidan xanımın oğlunu. Xoşbəxt sənətkarlarsınız. Burada Müslüm Ağamayev var. Aha, bu şəkilləri də bir göstərək. Burada Müslüm Ağamayev ilə biz oturmuşuq, söhbət eləyirik. Bu da Monserrat Kabale ilə Xuraman söhbət eləyirlər. Monserrat Kabale Bakıya gəlmişdi, master klas verəndə. Aha. Və biz indi bu foto güşəmizi bitiririk, əziz tamaşaçılar. İndi siz təsəvvür edin ki, Fidan xanım və Xuraman xanım təkcə oxumaqda istedadlı deyirlər, təkcə pedagog olaraq istedadlı deyirlər. Sən demə, onlar nəyi bacarırlar? Biraz sonra bunu hamımız görəcəyik. Biz, əziz tamaşaçılar, bacararsan bölümündəyik. İndi bəlkə də ilk baxışdan deyəcəksiniz ki, royalin arxasında dayanıblar. Nəyi bacarmayacaqlar ki, konsertmeister ifa edəcək, onlar öz səslərini bizə hər zamanki kimi çatdıracaqlar. Yox, bu Nigar xanımdır, Xuraman xanımın, Fidan xanımın, kiçik bacıları da, həm də dostlarıdır. Sən demə, Fidan və Xuraman Qasımovaların o gözəl səslərindən, ifalarından başqa, həm də yaxşı başqa bacarıqları var. Bu nədir? Mən bunu birinci dəfədir gördüm və mat-mətəl qalmışam. Belə bir kataloq keçdi əlimə, evdə bunu təsadüfən gördüm. Və bu kataloqı götürüb maraqlananda məlum oldu ki, bizim Fidan xanımın sən demək gözəl bacarığı var, əl qabiliyyəti var rəsm çəkmək üzrə. Və burada Fidan xanım bir neçə... Bu xobidir də, xobidir. Amma mən sizə deyim, mən bu şəkillərlə tanış oldum bayaq.
Gördüm onların bir kısmını. Bu öyle vallahi peşekar ressam kadar, ona yakın kadar çekmişsiniz var. Gelin biraz bu katalıktan danışaq. Bak buradaki şekil kimindir? Hardan ümumiyyətlə sizə gəlir bu bacarıq, istedad? Bu şekiller mənim atamın şekilleridir, o çekip. O çekip bunları, hə? Baxmayaraq ki o... O da çok istedadlıydı. Her tərəfli istedadlı adamıydı o. Bilirsiniz, o nə rəssam olub, nə müğayyənə olub, amma... Profesional nöqtə nəzərdən. Deməli, sizə atanızdan keçib bu rəsim çəkmək bacarığı? Atamdan keçib, bəli, atamdan keçib. Bu onun çəkdiyi işlərdir. Və bundan sonra gəlir artıq bu katalıq da Fidan xanımın özünün əl işləri, özünün çəkdiyi işləri. Bak, bizə hər bir iş haqqında biraz danışın, Fidan xanım. Bu sahildə iki qızın... Mərdəkan dəniz sahilində. Yəni, mən təsəffürümə gətirirəm Xuramanı. Elə onu soruşmaq deyim ki, prototip siz özünüzü götürmüşsünüz. Bu, deməli, elə bil ki... Uşaq aləmi. Uşaq aləmi, görürsünüz burada. Bu butterfly-dir, gözləyir Pinkertonu. Yapon stilində yazılmış. Fidan xanım, sizin necə vaxtınız var hələ oturub şəkil çəkməyə də? İnşallah baxa gələrsiniz. Bilirsiniz nə qədər işi var onun rəsm işlərinin? Toreador-dur. Toreador. Bu toreador-dur. Bu da rəqs. İspan üslubunda rəqslər. Biz İspanyadan tezə dönmüşdük və o təsirətlərlə Fidan xanım bunları gəldi. Təsirətlərlə bu şəkli çəkdi. Buyurun, bu nə şəkildir? Rimski-Korsakovun bir romansı var. Bülbül və Roza. Mən onu... Blinivşis, Rozi, Sınavi. Mən onu götürdüm. Motiv kimi götürdüm. Motiv kimi götürdüm və onu elədim belə. Bu bülbüldür ağacın üzərində. Bu da Roza. Ona aşıqdır Roza. Bu da gözəl şəkildi çəkmişsiniz. Yəni ki, necə aşıqdır cavan oğlan, bir cavan qıza. Analıq hissiyyəti. Analıq hissiyatı. Bunu neçə vaxta çəkdiniz və nədən sonra bu şəkli birdən çəkmək qərarına gəldiniz? Bilirsiniz, belə gəlir, fikirlər gəlir və çəkirəm yəni. Nədən sonra... Nəsə baş vermir, hə? Sadəcə bir fikir gəlir sizə və onu çəkirsiniz. Bəli, bir fikir gəlir, çəkirəm. Bu Xuramanın... Partretini mükafatla birlikdə çəkmişəm. Oxşuyur mənəm. Oxşuyur, oxşuyur, oxşadım. Bayaq oğlunun da şəklini gördüm, necə dəqiq oxşatmışsınız. Burada bu katalıqdır, bir dənə də şəkil gördüm, əziz tamaşaçılar. Fidan xanım cürbəcür rəssamlar tərəfində partretləri işlənib çəkilib. Baba, bu o silsilə şəkillərdir. Görürsünüz mü? Məsələn, bu şəkil kim tərəfindən çəkilib? Tahir Salahov tərəfindən çəkilib. Bax bu. Bu şəkil. Bəli, Toğrul Sadıqzadə. Biz çox gənc idik. Bu da Toğrul Nəriman Bəy. Bu Toğrul Nəriman Bəyin şəklidir. Sevil afişası. Sevil afişası, aha. Bu da Toğrul Nəriman Bəyin Fidan. Bunu mənim üçün Təbrizdən göndəriblər. Bu da mənim portretim Təbrizdəndir. Göndəriblər bizə hədiyə. Fidan xanım, biz ümumi belə sayın deyə bilərik, neçə rəsminiz var, yoxsa bilmirsiniz sayını? 5-6 dənə var. 5-6 dənə deyil, çoxdur. Yox, Fidan xanım, bir 30 dənə. Özünün çəkdiyi mən deyirəm, ha? Öz çəkdiyiniz. 30 dənə var. 30 dənə var. Bəli. Və yenə də davam edəcəksiniz də, yəqin ki, bunu artırmaq lazımdır. Və biz Fidan xanımın bu keyfiyyətlərindən danışmaqla bitmirik. Bu bacılar, bəli, bu bacılar hər sahədə istedadlıdırlar. Deməli, bacının biri fırçanı götürür əlinə, başlayır portretlər çəkməyə. O biri bacı ona baxır, ilhama gəlir və neynir? Şeirlər yazır. Xuraman Qasımovanın da belə bir istedadı var. Xuraman xanım. Şarjlar. Mən sizi də nə vaxtı tanıyıram, amma mən bilmirdim. Deyəsən, siz çox da belə göstərən deyilsiniz bu istedadınızı, hə? Efirdə filan da çıxış eləmişsiniz şeirlərinizlə, yoxsa yox? Yox, efirdə yox. Amma ki, bəzən Musiqi Akademiyasında kapustinklar keçirirlər və Fərhad müəllim, bizim həmi rektorumuz, həmi dostumuz mənim bu istedadımı biraz bilirdi. Və bizimlə birlikdə bir-iki dənə belə bir çıxışımız olub. Ona görə həmişə deyir ki, Xuraman həmi
yamsılamaq istedadı var. Mən indi sizi də bax sonra gedəndən sonra bəlkə də kimisi yamsılaya bilərəm. Nə yaxşı. Və şeir yazmağa. Amma o da bir bilirsiniz his gələndə ya çox gözəl bir əhval-ruhiyyəmdə və yaxud kədərli bir günlərimdə. Çünki həyat çizgilidir. Gənc yaşlarımdan belə çox gözəl bir devirdə, yaradıcılığımızın gözəl devrində ağır xəstəliyə məruz qalmışdım. Və əlbəttə ki, bax, bəlkə o keçirdiyim o əzablar nəticəsində mən biraz şeir yazmağa başladım. Daha ciddi şeirlər. Amma belə şarj kimi şeylər yazılır. Məsələn, mən... Kurama xanım, bir şey soruşum sizdən. Fidan xanım dedi ki, atasından keçib də bu istedad ona. Bu da bizə valideynlərdən. Bu da var. Şeir yazmaq da valideynlərdəndir. Yoxsa bu başqa özünüzdən? Mən bilmirəm. İndi bildiyimə görə bu da valideynlərimizdən. Çünki bizim valideynlərimiz gənc yaşlarında tezə evlənmişdilər. Müharibə başladı 41-ci ildə. Və atam könüllü olaraq müharibəyə getdi. Elə tezə evlənmişdilər. Və mən bilirəm ki, onların bax, bu böyük sevgisi bütün ömür boyu bir-birini çox seviblər. Və müharibədən onlar... Yazışıblar bir-birinə. Yazışıblar və məktublar şeir formasında olub. Olub, bəli. Eyni zamanda anam musiqi də bəsləyirdi. Şövkət Əlibərova onun mahnılarını ifa eləmişdi. Hətta həvəskar bəstəkarlar kimi bir Mikail Müşfiqin sözlərinə 2 dənə romans yazmışdı mənim anam və həvəskar bəstəkarlar müsabiqəsində mükafat almışdı. Bilirsiniz, yəni, bax, belə bir ailədə biz böyümüşük. Bax, ona görə deyirləri, ot kök üstə bitər. Heç bir şey birdən-birə olmur, bilirsiniz. Ona görə... İndi biz Nigar xanımdan xayiş eləşək, bəlkə bizə birində Xurama xanım bir-iki şeirini söyləyəndə bir qəşəng musiqilər səsləndirin. Amma Salih, mənim həmi Azərbaycan dilində biraz zarafat mövqeyində şeirlərimdir. Amma rus dilində daha belə ciddi və necə deyim? Oxuyun, həm rus dilində oxuyun, həm Azərbaycan dilində. Nə gözəl. Mən hər zaman açıq söyləmişəm, nə dərəcədə mən öz bacımı sevirəm. Və məsələn, götürsəm belə bir şey. Nəğmə dolu ürəyim var, sonsuz arzum, diləyim var. Fidan kimi zərif bacım, gözəl arxam, köməyim var. Canım. Ondan sonra çox bir ağır məqamlarımda xəstəxanada olarkən narkozdan sonra deməli gözümü açım bir şiir yazdım. И снова свет в глазах. Опять я улыбаюсь. Хожу, смеюсь, шучу, стихами увлекаюсь. Ловлю себя на том, что тягостно страдать. Но Богу нужно было меня вновь испытать. Прошла ли я испытание? Но кто мне даст ответ? Мне чуждо упование. Я буду с вами еще очень, очень, очень много лет. Иншаллах. 2009-cu ildə deyəsən. Bəli, bunu mən 2009-cu ildə Berlində olaraq yazmışam. Və bu xəbəri bizim dostumuz Fərxat Bədəlbəyli eşidərək ki, mən Almaniyadayam, xəstəxanada. Əlbəttə, yaxınlarımdan sonra o mənə zəng eləyir, bizə palataya zəng eləyir və bizlə danışır, soruşur necəyəm filan. Və sonra mən ona cavab yazıram. Sanki. Bu ilk dəfə səslənir, hörmətli tamaşaçılar. İlk dəfə səslənir, Fərxat bəlkə də heç özü bilməyib bunu. Ты не подумай, что я слабею духом.
делюсь с тобой, как с прежним старым другом. Не знаю, почему я удостоилась высокой чести. И снова вместо рака сама попала в сети. Я с ним воюю, не покладая сил. Вновь мерзкий рак меня не победил. Как мало нужно мне вновь жизнью наслаждаться. Как буду дальше жить, сказать мне трудно. Дай Бог, домой вернусь, там будет видно. Fidan xanım mənim yanımdaydı əlbəttə ki və yenə də oyandım və belə bir şey daha çox biz axı Azərbaycanlıyıq bizim bəli. Qanımızda meyxana, bayatı bunlar bunsuz olmaz, bəli, bunsuz olmaz. Bəli. O stildə bir şeir Fidana yazdım. Doymurdu yuxudan gözəlim Fidan. Tez-tez rahatsız edirdi onu xuraman. Gah su istəyirdim, gah da ki ilac. Allahım, etmə məni heç kəsə möhtac. Və bir dənə də düşünürəm ki, bu daha sizi ruhlandırar. Gözümü açıb yenə də palatada belə bir şeir yazdım. Мне снился ночью чудный сон. Что вновь стою на сцене, и в этот вечер я пою с особым вдохновением. Поддержка зрителей меня все больше окрыляет, и голос льется все сильнее, по-новому сверкает. А сны ведь иногда и вещами бывают. И что наступит такой день, теперь я это точно. Mən nikbin bir insanam. Mən nikbin bir insanam. Mən istəyirəm ki, mənim bacım da hər zaman nikbin olsun Fidan. Nikbin ol günən. Və bax, sən bilirsən, bunu mən amaliyyətdən səhəri yazdım. Bilirəm. Mən istəyirəm ki, bizim həyatımız davam etsin bax belə. İnşallah. Sözləri. İnşallah. Əzizlərim, sizin həyatınız bizim üçün də çox dəyərlidir, qiymətlidir, vacibdir, lazımdır. Nigar xanım, çox sağ olun. O musiqi də biraz bizi titrətdi. Biz indi Dostum Sən bölümündə görüşəcəyik sizinlə və siz təsəvvür eləyin ki, o Dostum Sən bölümündə iştirak eləyəcək adamlardan birini artıq siz gördünüz. Bu Nigar xanımdır. Xuraman xanımın, Fidan xanımın həm konsertmeysteri, həm də çox yaxın 15-16 ildir ki, davam edən bir dostluğun. Kiçik bacımız. Kiçik bacıları da, həm də dostlarıdır. Və tələbələri də olacaq Dostum bölümündə. İndi siz düşünə bilərsiniz ki, tələbə hara, Dostum bölümü hara. Bunlar elə insanlardır ki, tələbə ilə də dostluğu yaratmağı bacarırlar. Bu barədə biraz sonra danışacağıq. Beləcə, əziz tamaşaçılar, biz indi Dostum Sən bölümündəyik və Fidan, Xuraman, Qasımovalara yaxın olan insanlar. Kimlərdir biz indi onları tanıyacaq, biləcəyik? Xuraman xanım, bir tanış edeyim bizi, bir başlayaq sizlə, hə? Tanış edeyim. Solda. Sol oxuma kafedrasının, Bakı Musiqi Akademiyasının, sol oxuma kafedrasının professor, mənim canım cigərim, Fidan xanım Qasımova. Onunla üzbəüz oturub, cavan oğlan,
Bizim şəxsən mənim sinifimin tələbəsi bu yaxınlarda, onu istəyirəm təbrik eləyək, bu yaxınlarda o prezident mükafatına layiq görülmüş bir tələbəmdir. Çox ümid verici tələbədir. Cəfərov Urfan magistrdir, birinci kurs magistr. Onun yanında bu cavan, gözəl qız. Çox sevdiyimiz Fidan xanımın tələbəsi, Ada Universitetini bitirmiş. Eyni zamanda da böyük həvəsi var oxumağa, gözəl səsi var. Necə özü gözəldir, səsi də elə gözəldir. Və Fidan xanımın yubileyində gənc Fidan xanımın səsini məhz Lalçıqa ifa eləyirdi. Bəli, Lalçıqa ifa eləyirdi. Və bizim deməli, qarşımızda oturan Bakı Musiqi Akademiyasının pedagogu, eyni zamanda bizim rəfiqəmiz, bizim konsertmeisterimiz, sinifimizin konsertmeisteri uzun illərdir bizlə işləyir. Dostumuz, yəni sirdaşımız, həmkarımız Nigar xanım Melikova, Arif Melikovun qardaşı qızı. Nə gözəl, o nəsildən. Çox yaxşı, şadam, tanış olduq. Fidan xanım, dostluq nədir sizin üçün? Ümumiyyətlə, dost deyəndə, dostum deyəndə, sizin üçün nələr vacibdir dost olduğunuz adamla? Hansı keyfiyyətlər önəmlidir sizin üçün? Sadiqlik, səmimiyyət. Dostlarınız çoxdur ümumiyyətlə, yoxsa azdır dost deyəcəyiniz adamlar? Az. Fidan xanım düz dedi, səmimi, sadiq. Çox olmasa, amma doğrudan da ürək təmiz olsun. O dost ki, yaltaqlıq etməsin. Nə lazımdır, nə varsa doğru desin, üzümə desin, arxamda yox, arxamdan vurmasın məni. O əsl dost, dostdur. Nə istəyirsə, üzümə desin. Çünki, bilirsiniz, sənət aləmində özünə əsl dost tapmaq o qədər də asan iş deyil. Və mənim ən yaxın dostum mənim yanımdadır. Zənn edirəm ki, onun üçün də ən yaxın dost. Siz həmişə bunu vurguluyursunuz, deyirsiniz. Doğrudan da kimə mən sözümü, sirrimi aça bilərəm? Çox yaxın insana, çox yaxın insana, eyni zamanda da Fidan xanım. Nigar xanım, buyurun, bax, Xuraman xanım sözə başlayanda dedi ki, konsertmeister filan bunlar öz yerində, amma yaxın rəfiqəmizdir bizim həm də. İndi sizin üçün nədir bax, bu cür insanlarla, necədir bu dostluq? Biz 15 ildən çoxdur ki, 16 ildir mən Xuraman xanım, Fidan xanımla bir kafedrada çalışıram. İnanmarsız, qapı arxasında qalan o qədər nüanslar olur ki, çox insanlar onu bilmir. Gündəlik demək olar ki, biz Xuraman xanımla ünsiyyətdəyik. Hər gün görüşürük, hər gün iş prosesi gedir. Mən Xuraman xanımın, ümumiyyətlə, təəccüb qalıram onun insanlığına, inadkarlığına, alicənablığına. Kimi, bir bacı kimi, bir hətta deyərdim ki, ana kimi, iş yoldaşı kimi, hər ikisi, həm Fidan xanım, həm Xuraman xanım həmişə dəstəyimiz olublar, yanınızda olublar. Həmişə də
İnşallah olacaklar. İnşallah, Allah inşallah. Olsun. Ne güzel sözler. Uşaqları da bir eşidək. Siz çok düzgün qeyd etdiniz. Ümumiyyətlə, Fidan ve Xuraman xanımın tələbələrlə olan münasibəti heç vaxt müəllim-tələbə münasibəti ilə məhdudlaşmır. Onlar mənə, o cümlədən de məncə bütün tələbələrinə çok büyük, yəni ana məhəbbəti ilə, büyük diqqət ve qayğı ilə yanaşırlar. Ve biz her zaman onların yanında özümüzü çok güzel hissediyoruz. Hiç vaxt yad yok, tam əksine bu evin, bu ailenin bir parçası kimi hissediyoruz. Fidan Hanım elbette ki ciddi ve tələbkar bir müəllim olduğu kadar, hem de çok səbirli ve çok səmimi, çok mehriban bir pedagogdur. Hələ də xatırlayıram, biz bir dəfə Azərbaycan xalq mahnısı Qubanın ağalmasını öyrənirdik və Fidan xanım bütün bir dərsi sadəcə olaraq ölürəm sözünün düzgün ifasına həsrlədi və o bir saat inanın mənim bütün bir ömrümə bəs edəcək, yəni heç vaxt unutmayacağım bir dərs. Bəlkə biraz o dərsdən bir yada salaq, bir balaca oxusan. Qubanın ağalması, ay aman, yeməyə dağılması. Qubanın ağalması, ay aman, yeməyə dağılması. Yarım gələnə qalıb, yaramın sağalması. Ölürəm, ölürəm, yar, yanıram, yar, sevirəm, yar, gəl. Aman, aman, ölürəm, yar, yanıram, yar, sevirəm, yar, gəl. Bak, bu bizim gələcəyimiz. Gördünüz, ne güzel Xuraman xanım. Bak, bunlar bizim geleceğimiz. Vakalçılık büyük bir mektebdi. Sirdi, sir, sir. Çünkü dedim ki, hatta Fidan xanım neyinki vakalçılara, hatta piyanoçulara da gösterir. Yani Fadirovkanı, müşahitçilere düzgün doğru çalğını, yani o hissiyatı, yani bu profesyonallıq tek vokala ait değil. Musiqiçi her tərəfli profesyonal olmalıdır. Gəlin bu gənc dostumuzla da tanış olaq, bir o da söhbət eləsin. Buyur. Mən özümü belə deyim ki, Allah'ın xoşbəxt bəndəsi hesab edirəm ki, onlardan dərs alıram və onlar kimi böyük sənətkar olmaqla yanaşı gözəl insanlarla qarşılaşmışam. Thank you.
bizim ders prosesinden danıştıkta, inanın ki ben özümü evde hesab edirim. Ben Xuraman xanımın tələbəsiyəm. Baxmayaraq ki saatlarla bizlə məşğul olur, ama ki bir sözü var. Eğer ifaçıya 3 dəfə sözü deyirsənsə, o dərk etmirsə, deməli onun beyni yoxdur. Eğer o düşünmə qabiliyyəti yoxdursa, çox böyük səs olmağına baxmayaraq, yenə o ifaçı ola bilməz gözəl. Başa düşməlidir əvvəlcə hər şey. Başa düşməlidir. Bütün nüanslara fikir verməklə yanaşı, əsas hissiyata Xuraman xanım önəm verir. İndi səndən xahiş edəcəm, sən elə bir şey yoxu ki, biz də ondan zövq alaq. Müəllimlərin də səndən zövq alsın, tamaşaçılar da biz də. Əsrlər gəldi, keçdi, ucaldı xalqın səsi, işığa qaldı həsrət, anam odlar ölkəsi, var ol qanadlan, ey Azərbaycan, var ol qəhrəman, mərd Azərbaycan. Ay, bravo. Divarlar silkələnir, bu səsin gücüdür, Xuraman xanım, Fidan xanım, yoxsa bu məktəbdir? Səsin gücüdür. Amma mən məktəbdə təşəkkür edirəm müəllimlərimə. Mən sonda Fidan xanım, Xuraman xanım, sizdən də xahiş eləyəcəm. İndi arzu edirik biz bunu. Siz də hə desəz nə gözəl olar. Bir yerdə nəsə bir sonda tələbənizlə bir bərabər bir şey oxuyun, nəsə ekspromt, belə oturduğumuz yerdə. Mən sizə təşəkkür edirəm əziz tamaşaçılar. Fidan xanım sizə, Xuraman xanım çox sağ olun. Mən bilirəm siz çox seçici insanlarsınız. Siz hər yerdə müsahibə verməzsiniz, hər verilişə çəkilməzsiniz. İllərdir artıq tanıyıram sizi. Və nə gözəldir ki bugün bizlə bir yerdə bir araya gəldiniz. Var olun, çox sağ olun. Hər zaman bax belə sevgi ilə qoy insanlar bir-birinə yanaşsınlar. Dostlar çox sağ olun. Sizə təşəkkür edirəm. Çox sağ olun. Xuraman xanım təşəkkür və bağlı sənə şan şöhrətli o